Salamlayıram, hər kəsi. Mən Şəfəq Məmşova, riyaziyyat müəllimi. Deməli, bugünkü videoda Mixer qrup üçün sınaq birinci izahını verəcəm. Başlayaq birinci sualdan. A və B natural ədədləri üçün əbab AB 24-dür, əküb AB 360-dır. Onda buradan qarşılıqlı sadə olan vurğuların hasilini tapa bilərik. Ya da belə yazıq. A və B hər ikisi 24-ə bölünür. Tutaq ki, A-nı 24'e böldüm x kaldı, B'ni 24'e böldüm y kaldı. Yani A olacak 24x, B olacak 24y. Apar burada yerine yazsam 24 ekub 24x 24y beraber 360'dırsa 24'e çıkarsam ekub x y kalacak. 360. X ile Y karşılıklı sade daxı burada. Onda bu ekub x, y hasil olacak. Karşılıklı sadelerin hasili özüne beraber. Hasili özlerinin hasiline beraberdir. Daha doğrusu karşılıklı sadelerin ekub bunların hasiline beraberdir. Burada aldık x, y beraber. 360 24'e böldüm 15. 15'de 1 vur 15 deyir. Ya da 3 vur 5'de de. Buradan deyir ki A plus B cəminin en büyük kıymet dediğine göre cəmin en büyük olan ne olacak? 16. Burada ise 8'dir. X plus Y en büyük kıymeti 16'dır. Bize apar burada yerine yazsak. A plus B beraber 24. X plus 1 Y. 24 vur 16. 24 vur 16. 144 24. 384 D varyantı. Nöbet sal. Gel rakam değişeyim. Burada misalda bu. 2.42 olmalıdır bu burada. Sevk edip. Baxaq. Rengin değişim gələm. Deyək ki 2x plus 5y plus 7z beraber 42 olursa x plus y plus z cəminin en büyük kıymeti ne tap? X, y, z naturaldır ama farklı sözü yoktur. Gəlin baxaq. Bir yazıq da bunu. Buradan ancaq seçmeni yazmaq lazımdır. Müxtəlif seçmək olur. Gəlin bir yazıq. 2x plus 2y plus 2z ayıraq. Qalacaq nə? 3y bir də 5z. Bərabər 42. Hamısını da 2'ye bölsək alacaq x plus y plus z plus bunu böldüğümdə qaldı bu. 3y plus 5z böl 2. Beraber 21. Belə çıxır ki 3y plus 5z 2'ye bölünən olmalıdır. O da en kiçiyi 3y plus 5z 2 ola bilməz, 4 ola bilməz ama 8 olabilir. 8 olabilir. Ne vaxt? Y 1 olanda, z de 1 olanda. Onda belə çıxır ki burada 8 olacaq. 8 de 2'ye böləndə 4. X plus y plus z plus 4 beraber 21 olsa onda x plus y plus z de 17 olacaq. 17 de B varyantında nöbet suala baxaq. Yine diyelim bura 42 olmalıydı sevk edip. Nöbet suala baxaq. Deyir ki ədədi tam ədəddir. Yəni kök altında 19a minus 100 plus 144 hər hansı bir tutaq ki k tam ədəddir. K da tamdır. Təbii ki müsbət tam ədəddir. Yəni naturaldır. A sadə ədədinin rəqəmlərinin cəmini tapın. Hər tərəfi kvarta yüksəldək. 19a plus 144 beraber k kvadratı. Buradan alacağıq ki 19a beraber k kvadratı çıx 144. 19a beraber k plus 12 k minus 12. Buradan da a'nı tapmaq üçün gərək neyək? K plus 12 k minus 12'ni bölək 19'a. İndi bir ixtisar getməlidir də burada. Baxaq görək k plus 12 19 olsa necə olur? K olur 7. K'nın yerini 7 qoysam bura mənfi olacaq. Onda belə çıxır ki A mənfidir. Mənfi olmamalıdır. Sadə deyir axı. Onda belə çıxır ki bu versiya deyil. K minus 12 olacaq 19. Onda K neçə olacaq? 31. K 31 olduğuna göre bu 19 buna ixtisar gelir. Onda A beraber 31 üstə gəl 12. 31 üstə gələk 12. 43. A 43'tür. Sadə ədəd 43'tür. Onda rəqəmlərin cəmi deyir. O da 7 olacaq.
Növbəti suala baxaq. 36. 36 deyir ki, 36 daha 36 nə? 4-cü. 36-nı sadə vurğularına ayıraq. 36 3-ün kvadratı 2-nin kvadratı deməkdir. 12 üstü n-də vurğularına ayıraq. 2 üstü 2n, 3 üstü n. Buradan alırıq ki 2 üstündə 2n plus 2, 3 üstündə n üstə gəl 2. Deyir bu ədədin sadə olmayan cüt natural bölənlərin sayı 29-dur. Öncə cüt natural bölənlərin sayını tapaq, yəni 2-yə bölək. Alacağıq nə? Deməli 2 üstündə 2n plus 1, 3 üstündə n üstə gəl 2. Bunun natural bölənlərin sayını tapan nə edirik? 2n plus 1'in üstündə 1 gəlir, 2n plus 2 olur. N plus 2'nin üstündə 1 gəlir, n plus 3 olur. Bu cüt natural bölənlərin sayıdır. Amma 29 sadə olmayan cüt natural bölənlərin sayıdır. Axı bir dənə də sadə cüt natural bölən var axı. 2. O 2'ni çıxırıq. Yəni cüt natural bölənlərin sayından birini çıxırıq, 2'nin payını. Bərabər 29 olacaq. Buradan 2'ni çıxardaq. 2n plus 1, n plus 3. Bu bir də sağa keçir 30. 2'ye də bölsəm n plus 1, n plus 3, 15. Buradan da n bərabər 2. 3 dəfə 5'in 2. n 2. n 2'dir. Bizim ədədimiz də buyudur. Bizden deyir ki, həmin yaparım yerine koyayım. 3 üstünde n yerine 2 yazsam 2 de budur 4. 2 üstünde de 4, bu da 2, 6. Həmin ədədin tek natural bölənləri. Yəni buradan 2'ni silirik. Çünkü cütlər də orada tek olmalıdır ancaq 3 üstü 4 qalır. Bundan natural bölənlərin sayını tapmaq üçün 4'ün üstünə 1 gəlirik. 5 cavabımız 5 olacaq C variantı. Növbəti suala baxırıq. X natural ədəd üçün deyir əkab x plus 1, 2x plus 17, 2x plus 17'nin üzerine bərabərdir. Bu ne zaman olur? 2x plus 17 x plus 1'e bölünəndə. Gəlin buradan tam hissəni ayıraq. 2x plus 17'ni bölək x plus 1'e. 2 düşəcək. 2x plus 2. Çıxanda qalacaq 15. Yəni bu 2 üstə gələk. 15 bölünsün x plus 1'dir. Düzdür. X natural ədəd olmalıdır. 15'in də bölənləri. 15'in bölənləri x plus 1, 15'in bölənləri 1, natural bölənləri 3, 5, birdən neçə? 15. X plus 1, 1 olsa, x gəlir 0 olsun. Biz bunu götürməyəcəyik çünki nədir? Natural deyir. İkinci, x plus 1, 3 olsa, x olacaq 2. X plus 1, 5 olsa, x olacaq 4. X plus 1, 15 olsa, x olacaq 14. Bize deyir bunların cəmi 18, 20. D variantı. Növbəti sualımız 6-cı sual. Deyir ki, ne deyir burada görək. A kranında dolu çən 4, B kranında 6 dəqiqə boşaldabilir. Bu dəqiqədir. Onda belə çıxır ki, A kranı 1 dəqiqəyə çənin 4də birini boşaldar. B ekranda 6 dəqiqə boşaldırsa, onda 1 dəqiqəyə yer 6'da 1'ini boşaldar. İndi deyir ki, A ekranı çənin aşağısına, B ekranı ise çənin ortasına birləşdirilib. A ekranı buradadır, B ekranı tən ortadadır. Olarsa deyir ki, ekranlar eyni vaxt açılarsa, dolu çən doludur. Neçə dəqiqə boşalar. Dolu çən boşalar təbii ki, bax bu yarısına qədər hər ikisi boşaldacaq. Həm B, həm A. İndi gəlin baxaq. İkisi birlikdə 1 dəqiqə ikisi birlikdə necə? 12'də 5 boşalda bilir, düzdür? İndi ikisi birlikdə, gəlin burada yazaq. 1 dəqiqəyə çənin 12'də 5'ini boşalda bilirsə, çənin bax bu yarısını, yəni 2'də 1'ini neçə dəqiqə boşaldar? Buradan alaq x bərabər 2'də 1 vuruq nəyə? 5'də 12'ye də. O da 1/10'da 2. Demək yarısını boşaltmaq üçün 1/10'da 2 dəqiqə vaxt lazımdır. Daha sonra yerdə qalan hissəsini isə, bax bu göy hissəni. Artıq bu ekran nədir? İşləməyəcək orada. Qaldı yuxarıda. Ancaq A boşaldacaq. Ancaq A boşaldacaq. A da 1 dəqiqə 4'də 1'ini boşaldırsa, gəlin burada yazın. A ekranı 1 dəqiqə 4'də 1'ini boşaldırsa,
Onda yarısını, yani 2'də 1'ini neçə dəqiqəyə boşaldır. Buradan da 2'də 1 vur 2, 4. 2'də 1 vur 4 beraber 2. 2 dəqiqədə bu boşalacaq. 2 dəqiqədə təkcə A boşalacaq. Toplam 3,2 dəqiqə lazımdır ki, çəm boşalsın. Doğru cavab yoxdur burada. 3,2 yəqin səhv gedib. 3,2 dəqiqəyə boşaltmalıdır. Testlərdə bəzən səhvlər olur, çox təəssüf. Çap səhvləri. Növbəti sualımız 7. Deyək ki, A plus B plus C cəmini tutuluşur bizdən hansı şərt daxilində? Gəlin baxaq. Buradan gördüyünüz kimi bu nə olacaq? 3'də 1 bu olmalı, 3'də 1 bu, 3'də 1 də bu. Yəni A üstə gələk A çıx 3. 3 olsa onda A olacaq 6. Bu 3 olsa B olacaq 7. Bu 3 olsa C olacaq 8. Bizdən cəmi soruşub, sadə misaldır. Cəmi də 15, 21. B variantı. Növbəti sualımız 8-ci sual düşüb bura. Deyək ki, əkobu tapın, bu da sadədir. Əkobu tapanda məxrəcin əbobunu tapırıq. Bunlar əbobunu neçə eləyir? 2. Surətin əkobunu tapırıq. Neçə olur? 15. Bu da neçə olacaq? 7/5 oldu. Məxrəcin əbobun surətin əkobu elədir. Keçdik nəyə? 9-cu suala baxaq. 9-cu sualda nə deyir? Deyir ki, bu bildiyimiz fil qulağı üsuludur. Deməli, məxrəclərin fərqi neçədir? 2. 2, yəni bunların fərqi 2 daha. 2'də 1'i çıxardırıq kənara. Bax, belə fil qulağı üsulunu götürürük. 1 bölünsün 3 vur 4 çıxılsın sonuncu. 1 bölünsün n plus 3 n plus 4. Bu bərabərdir 132'də 5'e. 2'ye de vursam bura olacaq 10. Sonra neyinləm? Bunu tapmaq üçün bundan bunu çıxacam. Gəlin bildiyik. 1 bölünsün n üstə gələk 3. N üstə gələk 4 bərabər 12'də 1'dən çıxacam 132'də 10'u. Bu da 132 12'ye bölünür 11 düşür. Buradan alacaq ki nə? Yazırım buradan 1 bölünsün n üstə gələk 3. N üstə gələk 4 bərabər 132'də 32'ni 132'ni 12'ye böldüm 11. 11'e vurdum. 11'den de 10 çıxanda 1. Buradan alaq ki n plus 4 n plus 3 vurulsun n plus 4 132 bu da neçədir? 11 vur 12'də. Bunlar ardıcıl olduğunu gibi bu şekilde. Bunlar da ardıcıl şekilde vurgularını ayırdım. Böyle çıxır ki n üstə gələk 3 neçə olmalıdır? 11 olmalıdır. Onda n 8 olacaq da. 8 11 vur 12 bəli n 8. Cevap burada değil. N 8 olmalıdır. N beraber 8 olacaq. Bitti. Geçen növbəti testdə 8 buradadır. A variantı. 8 burada A variantında geçtik. 10. 10'da deyir ki bu şərt daxilində bunu hesablayın. Gəlin bunu neyək? Surəti məxrəcə bölək. 2x plus 6'nı bölək x plus 2'ye tam hissini ayıraq da. 2 düşdə 2x plus 6 yok 2x plus 4 qalacaq 2. Yəni bunun yerinə yazacağıq. Bax bunun yerinə yazacağım. 2 üstə gələk. 2 bölünsün x üstə gəl 2. Üstə gələk buradan da 3. Y plus 11'i bölüm. Y plus 3'e 3 de düşəcək. Burada da 3 y plus 9. Buradan da yenə 2 qalacaq. 3 üstə gələk. 2 bölünsün y plus 3. O da bərabər 2 ilə 3'ü topladım 5. Buradan 2'ni de çıxardaq. Qalsın 1 bölünsün x plus 2. 1 bölünsün y plus 3. O da bərabər 5 üstə gələk. 2 vurulsun. Bundan qiymət 9 verilib de burada. 9. O da 5 üstə gəl 18. O da 23. E variantı. Növbəti sual. Növbəti sualımız budur. Deyək ki, düzgün kəsirdir. N ala biləcəyi natural qiymətləri. Öncə ixtisar aparaq da gəlin. Yuxarıdan 2'ni çıxardaq. 2'ni çıxarsam nə alacağım?
n kvadratı minus 8 n plus 15. Gruplarını ayıram n minus 3, n minus 5, n'ı çıkarttığım n minus 3. İxtisar aparıram n 3 olmayacak. Çünkü məxrəc 0 olmayacaq, ixtisar aparıram. Qalacaq nə? 2 n minus 10 bölünsün n olmalıdır. Buradan da 2 çıxırsın 10 bölünsün n. Belə aldım, düzdür? Yox, düzgün kəsir deyir burada. Buradan aldım nə? 2n minus 10 bölünsün n. Düzgün kəsir, yəni surət məxrəcində nə olmalıdır? Kiçik olmalıdır. 2n çıxı 10 kiçik olmalıdır n-dən. Buradan n kiçik 10. 10'dan kiçik təbii ki 3 olmamaq şərti ilə natural qiymətlərin sayını soruşur. 1, 2, 3 yox, 4, 5, 6, 7, 8, 9. Yəni 9'undan birini çıxırıq da qalır 8. 8 dənə də yoxdur axı burada. Cavablar səhvdir yoxsa necə? Düzgün kəsir. Düz yazıram. Ya da gəlib bir baxaq, bəlkə başqa cür gedim. Baxaq. Gelin baxaq, bir də baxaq. Başqa cür gedim. Təbii ki, məxrəc 0 olmaz. Yəni n vurulsun, n çıxılsın 3. 0 olmaz. Yəni n 0 olmaz. N 3 olmaz. Bunlar geçsin. Surət məxrəcdən kiçik olmalı, düzgün kəsirdir. 2n kvadratı minus 16n plus 30 kiçik olmalıdır. N kvadratı çıxılsın 3n. Keçir bu yana n kvadratı minus 13n plus 30. Bu da n minus 2, n minus 15'dir də, düzdür? Yox. Biri səhv gedir axı. Niyə səhv gedir burada? Ya cavab səhvdir, yoxsa mən səhv yazıram. 2'ni çıxarsam, bir də yazıram. 2'ni çıxarsam, n minus 3, n minus 5. N kvadratı çıx 8, n plus 15. 3'dən 5'dir də düz yazıram. Qısa geçsə, 2n minus 10 bölünsün n qalır da düz yazıram. Minus 10 kiçik n. N kiçik 10. 10'dan kiçik 9 dənədir. Bir dənə n 3 olmaz. Çünki məxrəcdədir. Qalır 8'de 8 olmalıdır. Cavablarda niyə səhvlik var? Səhv yazmıram ki mən. Yox. O bir versiyada yazdım, yenə girmədi. Bir də yoxlayayım. Bir də yoxlayayım, hər ehtimala qarşı. 2n kvadratı minus 16n plus 30. Kiçik olmalıdır. N kvadratı minus 3n. Bütün aralarda yeni şey yazırım. Gene düz yazırım. Ondan gelin bakalım. Belki burada sefildim. Bu n çıx 3. N çıx 10. Kiçik 0. Yeni şey yazırım da. Bəli, səhv yazıram. Demək ki, bu şərt ödənməlidir. Bəli. N 3 ilə 10 arasında. Bəli, indi düz yazdım. İndi düz yazdım, bəli. 3 ilə 10 arasında olmalıdır. 4, 5, 6, 7, 8, bir də 9. 1, 2, 3, 4, 5, 6 D variantı. Demək ki, n 3'dən kiçik olmamalıdır. Bəli, indi düz getdim. Geçək nəyə? 12'ye. 12 deyir ki 8 vurulsun 75 üstü n sonlu onluq kəsirən sayı 199'dur. Sonlu onluq kəsirən sayını tapanda bildik ki məxrəcə vurğularını ayırırıq. Bulacaq 2 üstü 3. 75 də 5'in üstü 2 n 3 üstündə n 25 vurur 3'tü də 75. Sonlu onluq kəsirən sayını tapanda 2'lər 5'lər saxlayırıq, qalanlarını silirik. 2 üstü 3, 5 üstü 2, n. Axırda da 1 çıxırıq, bərabər olur nəyə? Sonlu onluq kəsirən sayını. Buradan 2 üstü 3,
5/2n beraber 200. 208'e bölünür ki. Yani rəqəm səhv düşüb yenə. Çox təəssüf. Yox, belə bölək də yox. Gəlin belə bölək də, səhv yazıram, düz yazıram. Deməli, öncə yazım belə. 200 vurğularını ayıraq da en yaxşı belədir. Öncə 4'e bölün. Qalsın nə? 2 vurulsun 5/2n. 4'e bölən nə qalır? 50. O da 2 vurulsun 5'in kvadrat deməkdir. Bəli. N ilə 2n bərabər 2-dirsə, n də 1'dir. N 1'dir. Bəli, düz yazıram. Deməli, eğer belə çıxır ki, n 1'dirsə, onda məxrəci 48 olan deyir kəsir. Məxrəci 48 olan düzgün kəsilərin sayını. İxtisar olunmayan. Yani məxrəci 48 olan 48'de 1 vesaire 48'de 47'de düzdür. 47'lerin kəsirdir. Görə bunun hissəsi ixtisar olunmur. Yani 48'den qarşılıqlı sadə. 48'i vurğularını ayırsaq, bu da bildik ki 2/4 vurulsun 3'də. 2/4 vurulsun 3 vurulsun 1 çıxılsın. Bax bu 2'də, bax bu 2'də 1'in 2'nin tərsi 2'də 1. 2'də 1, 1 çıxılsın 3'də 1, o da 3'də 2 eləyir. Bu ixtisar gələcək, bu 3'lər də gələcək. Qaldı 16. 16'sı ixtisar olunmur. Bəli, düz tapdıq. Növbəti sualımız 13-cü sual. Deyir ki, tərkibində 4%li gümüş olan 2 ton filizdən 56 kilogram gümüş alınmıştır. Neçə faiz itkiyə getmişdir? 2 tonun 4%i neçə edir? 2000'in %4'ü. İxtisar yaparsam 80. Olmalıydı 80. Olub 56. Nə qədər fərq eləyib? 80'den çıxırıq 56'nı 24. Bu 24 itkiyə gedib də. Bu 24 də 80'in deyir neçə faizidir? Yaparsam ixtisar 8'e burada 10. Burada 3. 30 faizi. 30 faizi itkiyə gedib. Növbəti sualımız 13-cü sual. 14-cü sual. Deyir ki 30 nəfər işçiyə 60 gün yetəcək qədər ərzaq ehtiyatı var. 10 gündən sonra, yəni 10 gün yeyirlər. Neçə nəfər geçsə, qalan ərzaq işçilərə 60 günə çatar. Deməli 30 nəfər 60 günə 30 nəfərin 60 günə yeyir ərzağı. Bəs 10 gün 10 gün ərzində 30 nəfər nə qədər yeyib? Tapmaq üçün yenirik. O 60 günə yeyə biləcəyi ərzağın 10 günü yeyib də. Baxaq, 30 nəfər 60 günə yediyi ərzağı 30 nəfər 10 gün yeyib də. Lazım deyil. Gəlin bir yazaq. Deməli 30 nəfərin 60 günə qalıb 50 gün, düzdür? 50 günə yeməli olduğu ərzağı 60 günə yeməsi üçün neçə nəfər lazımdır? 60 gün neçə nəfər yeyə bilər? 10 gün yeyilib də bu heç. 50 gün qalıb. 30 nəfərin 50 günlük ərzağını 60 gün yeyə biləcəyi neçə nəfərdir? Gəlin baxaq, burada nə edirik? Deməli, bu çarpaz olmalı təsminat kemiyyətdir bunlar. Buradan alacaq nə? 60x bərabər 30 vur 50. X bərabər 25 olur, düzdür? Düz yazıram da 25. 25 nəfər yeyə bilər. Onda belə çıxır ki, 5 nəfər getməlidir də. 5 nəfər getməlidir. Keçək 15-ci suala. Deyir ki, növbəti sualımız 15-ci sual. Deyir ki, satıcı mağazadakı malın 20%-in 40% gəlirlə 30%-in 30% ziyanla satır. Bütün malların satışından 20% gəlir əldə etmək istəyir. Qalan malın neçə faizini satmalıdır? Bunu qabla üstündən daha yaxşı yazmaq olur. Deməli, tutaq ki, malımız faizdən başqa heç nə yoxdur. Tutaq ki, 100 dənə malımız var.
Onun 20%, yəni 20 dənəsini 40% gəlirindən, yəni 140-a satır. Üstə gələk 30%-ni, yəni 30 dənəsini 30% zərərə satır, yəni 70%-ə satır. Qalanın neçəsi? 50-si. 50-si neçə faiz satacaq ki, axırda 100 dənəsindən 20% gəlir əldə eləsin, yəni 120-yə. Buradan gəlin 10-a ixtisar yaparsaq, buradan alıram nə? 20 vur 140, 30 vur 70, 50 vur x, 100 vurulsun 120. Gəlin hamısını 50-yə ixtisar yaparsam, yox ya da 10 yaparım. Burada 280 qalacaq. Burada 210 qalacaq. 5x bərabər 1200. Bunları toplasam 490. 1200'den çıxıram 490'ı. 0 kenarda yazım. 1200 çıxdı 490. 0 1 11'de 7 710. 710'da 5'e böləndə, yəni 710'u bölün 5'e bir dəfə, 21'in içində 4 dəfə, düzdür 20. Onun içində 2 dəfə. Deməli x olacaq 142. 142 faizə satıbsa, onda 42% baha satmalıdır da ki, istədiyi neyləsin, məbləği götürə bilsin, 42% baha satmalıdır. C variantı. Növbəti sualımız neçənci idi? 16-cı. 16 hardadır burada? Baxaq. 16 deyir ki, 16 deyir ki, satıcı 250 manata aldığı məhsulu neçə manata satmalıdır ki, satış qiymətinin 20% qədər gəlir əldə eləsin, satış qiymətinin. Tak 250'ye alıb 100x'e satıb, faiz olduğunu görə 100x getirəm də. Bu aradaki fərq var ha. 100x çıxılsın 250. Bu satış qiymətinin, yəni 100x'in 20% qədər olmalıdır. Buradan ne alırım? Alırım 100x çıxılsın 250 bərabər 20x qalır. Düzdür, bunlar gelir də 20x. 80x bərabər 250 desə, onda bizdən soruşur nəyi? Neçə manata satmalıdır? 100x soruşur bizdən. Gəlin tənansıb qurun. Ya da ki 10'a bölüm. 8x 25 desə, 100x neçədir? Ya da yine mi bölüm bir yazım. Deməli x bərabər 25 bölü 8'də x bərabər 25 bölü 8'dir. 100x soruşur bizdən. 100 vurulsun 25 bölü 8. 4 yaparsam burada qalacaq 25. Burada da 2. Düzdür? 625'i bölürəm 2'ye. 625 bölü 2. 3 dəfə. 1 dəfə. 2 dəfə. Onda 5. 312 onda 5. 312 onda 5 B variantı. 312 manat 312 manat 50 qəpik satmalıdır ki, satış qiymətinin 20% qədər də əlavə qazanc əldə eləsin. Evet, sual 17-ci sual. Satıcı 20% gəlir əldə etmək istəyir, amma tərəzi nasaz olduğu üçün, bir də baxıram, satıcı 20% gəlir əldə etmək istəyir, amma tərəzi nasaz olduğu üçün 4% zərər edir. Tərəzi 2000 qramlıq məhsulu neçə qram göstərir? Görün baxın. Deməli, nədir olmalıdır? Bu satıcı 20% gəlir əldə etmək istəyir. Satışının 20% gəliri maya dəyərinin 4% ziyanına bərabər olur da. Tak ki x qram
gösterir. Bu 0 satıcı 20% gelir elde etmiyor. Tak ki satışın aslında sattığının 4% gelir elde edilir. Ziyana düşür. Satışının. 20%, 120%, 20% gel 120 x beraber 2000'in 4% ziyanı 96. Düzdür. Biletdə bəli. Bunu əslində də 4% aşağı çəkir də. Gəlin buradan baxaq, görün nə alırıq. Bunu 6'ya bölsəm, burada qalacaq 20, burada qalacaq 16. 20'ye bölsəm, burada qalacaq 100. Belə çıxır ki, əslində x necə olmalıdır? 1600. 2000 qramlıq məhsulu 1600 qram göstərirmiş. Ona görə də ziyana düşürmüş. Bəli. Növbəti sualımız 80 suallıq testin 10 sualını 4'ünü düz cavablandıran şagird qalan sualların neçə faizini düzgün cavablandırsın ki, ümumilikdə 75% düzgün cavablandırmış olsun. Bunu da qabırasını yazmaq daha sərfəlidir. Deməli, 10 sualın 4'ünün nağdını inib düzgün cavablandırıb. 10 sualın 4'ünü neçə 40%. Deməli, 10 sualın 40%'ini düzgün cavablandırıb. Qalıb neçə? 70'i 80'den hətta 70'ini neçə faizini cavablandırsın ki, ümumilikdə 80 sualın 75%'i cavablandırmış olsun. Buradan alacağıq nə? Çarpaz 1'e 1 bırak. 10'u vuram. Gəlin burada 10 vurulsun 40. Üstə gələk 70x beraber 80 vurulsun 75. Ona ixtisar yaparım. Qalsın nə? 40. 40 üstə gələk 7x beraber 8'i 75'e vuranda 600. 7x beraber 560, x de beraber 80. Deməli, yerdə qalan 80%'ini doğru cavablandırmalıdır ki, ümumilikdə neynəsin? 75% düzgün cavablandırmış olsun. Növbəti sualımız 19-cu sual. Deyir ki, n budur. Təbii ki, nədir? Bu mənfədətdir. Onda olacaq m olacaq 3 çıxılsın kök 7. N də burada, n də budur da. Kök 7'den m'in çıxanda olacaq çıx 3 üstə gəl kök 7, yəni 2 kök 7 çıx 3. Bu da müsbətdir. Onda n olacaq 2 kök 7 çıx 3'ün öyle özü. K da 2m üstə gəl n çıx 6'dır. 2m yəni 2m, m budursa 2m olacaq 6 çıx 2 kök 7. Bundan da n'i çıxsam, yəni bunu çıxsam çıx 2 kök 7 plus 3. Düzdür? O da qalacaq nə? Üç çıx kök 7. Çıx 3. 2 kök 7 çıx 3. Müsbətdə olduğu kimi çıxacaq. Bunu çıxanda nə qalır? Qalır nə? 9 çıx 4 kök 6 7. Düz aldın mı? Düz yazıram da yəqin ki. Hesab eləmədim ki. Deməli, m olacaq kök 7 çıx 3. 3 çıx kök 7. N olacaq. Çıx m'li də. 2 kök 7 çıx 3. 2 kök 7 çıx 3'dən. Çıxacam n'i. Yox, səhv çıxdı. Yox, üstə gələm n'i düzdür. Üstə gələm səhv yazmışam. Deməli, k olacaq. Modulda 2m yani 6 çıxılsın 2 kök 7 üstə gəl n. Üstə gəldi bu. 2 kök 7 minus 3. Dolayısıyla gedi qalır nə ilə? 3k da 3'dür də. Bizə deyir ki 2m üstə gəl n. 2m üstə gəl n ilə. Yox, burada çıx 6 da vardı. Bu çıx 6'nı unutmuşam. Çıx 6 da vardı. Bu da olacaq nə? Mənfi 3. Mənfi 3'ün də modulu 3 eləyir də. Düzdür. Demək k 3'dür. 2m plus 2m üstə gələk n də yeni bayaq tapmışdıq. O da neçəydi? 3 idi. 3 vurulsun. Bir də baxaq. Burası da 2m plus. Bax, buradır.
2n plus m. 2m üstə gələn n budur. Bəli, bu da 3. Bunlar gedir 3 qalır. Bəli. Bu da 3'dür, bu da 3'dür. Olacaq necə? 9. Doğru cavab 9'dur burada. Keçək. 20 nə deyir? Deyir ki, nöqtələr arasındakı məsafə 15'dir. Yəni bunların fərqin modulu 15'dir. 2x plus 13 minus 3x plus 7 fərq yoxdur, bir yazım. 3x plus minus 7 minus 2x minus 13. Bu 15'dir. Yani x minus 20 15'dir. X'in alabileceği qiymətlərin cəmi, bunun köklərin cəmi soruşur da. O da 40 olacaq. Niyə? Çünki hər tərəf kvadrat yüksəlsəm, buradan alacağım x kvadratı minus 40x plus nəsə. Köklərin cəmində ikinci əmsalın əksidir də, E variantı. Hər tərəf kvadrat yüksəldə bilirəm, çünki müsbətdir hər tərəf. Növbəti sual 21, bu sadədir. Cəmi mənfidir, hasili müsbətdir. Belə çıxır ki, hər ikisi mənfidir. A da mənfidir. B də mənfidir. Çünki mənfilərin hasili müsbət, cəmi mənfiyir. Burada onda mənfi, bax buradan moduldan çıxacaq mənfi. Mənfi A böl B minus B böl A. O da mənfini çıxarsam, orta məxrəcə də getirsəm, A böl B plus B böl A'nı orta məxrəcə getirsəm nə alıram? Mənfi A B'də A kvadratı plus B kvadratı. O da bərabər. Mənfi A B'də müsbəti var da, ona görə də A üstə gəl B'nin kvadratı çıx 2A B. O da bərabər. Buradan yazım. Mənfi A üstə gəl B'nin kvadratı 64 çıx A B 2'dir. 2A B olacaq 4. Bölünsün nə? 2. O da mənfi 30. Mənfi 30 aldım. Mənfi 60 böl 2, 60 böl 2, mənfi 30 bəli. Cavab mənfi 30 aldım. Hesab səhv eləməmişsə, eləmədimsə budur doğru cavab. Növbəti 22-ci sual. Bu çox sadədir. Bu cüt dərəcədə gördüyünüz kimi kök altında da bu da moduldur. Bunların ən kiçik qiyməti təbii ki 0 olardı. Daha doğrusu hər bir 0 olanda cəmi 0 olar. Belə çıxır x mənfi 1'dir. Y 2'dir. Z də mənfi 5'dir də. Bunların hasili də 10 eləyəcək. Növbəti 23-cü sual. Gəlin bunu kəsir hissəni soruşduğuna görə tam hissəni unuduruq. Mənfi 3 kök altında 5. Bunda kəsir hissəni tapmaq üçün mənfi kəsir hissəni tapmaq üçün kökün altına salmayıqdır. Mənfi kök altında 9 vur 5 45. Bu da hansı ədlər arasında yerləşir? Hansı ədlər arasında yerləşir? Mənfi 7 ilə mənfi 6'nın arasında düzdür. 36 49 bəli. Bizə də kəsir hissəni tapmaq üçün ədədin özündən, yəni bax bundan çıxırıb tam hissəni. O da 7 çıx 3 kök 5 eləyəcək. Bu çox sadə sual idi. Növbəti sualımız, daha doğrusu bilənlər üçün sadədir. Növbəti sualımız 24. 24'də gördüyünüz kimi nədir? Bu ifadə moduldadır. Tam kvadratını ayıraq. Modul içərisində x plus 2'nin kvadratı plus 2'dir bu. Bax bu hissə. Minus 2. Təbii ki modulun içərisində mənfi ola bilmir. Onda bir çıxı bura mənfi, daha doğrusu üzrü sayı 0 ola bilmir. Onda bir çıxı bu 0 olacaq. 0 olanda nə olur? Modul 2 çıx 2. O da 0 eləyəcək. Ən kiçik qiymət 0'dır. Baxaq. Növbəti sualımız bu neçənci idi? 24-cü idi. Növbəti sualımız 25-ci sual. Deyir, n'in içi tam qiymətində bir hədli olar. Təbii ki 3n plus 1 gərək n minus 1'ə bölünsün natural olmalıdır. Böyük 0 olmalıdır. 3n plus 1 böyük n minus 1. 2n böyük mənfi 2, n böyük mənfi 1. Böyle olmalıdır. Tam deyir də mənfi 1'dən böyük olmalıdır. Bir də tam hissəni ayıraq 3n plus 1'i bölək n minus 1'ə 3 düşəcək. 3n minus 1. Yox 3n minus 3 qalacaq 4. Yəni bu belədir də 3 üstə gələk 4 bölünsün n minus 1. Yəni 4'ün tam bölənləri n minus 1 ya 1 olacaq, ya 2, ya 4, ya mənfi 1, ya mənfi 2, ya mənfi 4. Gəlin yoxlayaq görək nə olur. Axı bura müsbət olmalıdır.
n minus 1 1 olsa n olacak 2. N olacak 2. Buram ne olur? Müsbet. Qəbul olunur. N minus 1 2 olsa n olacak 3. Bu da buram müsbet olduğunu göre qəbul olunur. N minus 1 4 olsa n olacak 5. Bu da müsbet olduğunu qəbul edirik. Bunlar qəbul olunur. Baxaq mənfilərə. N minus 1 bərabər mənfi 1 olsa n olacak ne? 0. N 0 olsa ne olur burada? 3 plus 4 bölünsün mənfi 1. Düzdür. Onda bu mənfi olur. 3 çıxılsın 4 olur. Bu mənfi olur. Bu yoktur. Getdi. Bunu sildik. N minus 1 beraber mənfi 2 olsa zaten buradan baxaq. Bunu ben səhv yazdım. Bunu tam kesir rasyonel ifadələrin kesir rasyonel bərabərsiz kimi yazmalıydım. Səhv elədim. Onu görə bunu nəzərə almayaq. Tek sayaq. N beraber mənfi 1. N'in yerine mənfi 1 yazsam burada 3 üstə gerek 4 bölünsün mənfi 2 olacaq. Bu ise 3 çıxılsın 2 bəli qəbul olunur. Mənfi 4 olsa da qəbul olunur. Bəli. Qaldı nə? 1, 2, 3, 4, 5 dənəsi. N'in 5 dənə qiymətində. Bir dənəsi qəbul olunmur. Çünki orada mənfi olacaq. N 5 dənə olacaq. N'in 5 dənə tam qiymətində. N 0 olanda olmur. Davam edək. İfadəsi çox əllidir. Çox əlli olmaq üçün bu 0 olmalıdır. Və əlbəttə ki, surət məxrəci tam bölünməlidir. Bu 0 olsa, A3 olsa 5x kvadratı çıxılsın 4x plus 7 3x plus 1'e tam bölünməlidir. O da hiç bölünmür deyəsən. Bu misalda səhvlik var, bəli. Bu misal səhvdir. Bu rəqəm səhvində isə, işarə səhvində isə bir səhv var. Amma yolu bu olmalıdır. Növbəti sual 27. sual. Baxaq görün nə deyir 27-də. 27'de deyir ki 27. suala baxaq. 27. sual deyir ki x, bu asan sualdır. Bunu bu kök altı x'in kvadratı, bu kök altı y'in kvadratı kimi yazsaq. Kök x plus kök y beraber a 3'tür. Kök x plus kök y vurulsun. Kök x minus kök y de 6'dır. Burada aldık ki kök x plus kök y 3'tür. Burada yerine koysam kök x minus kök y de 2'dir. Buradan kök x beraber toplu 2'ye bölen 5 bölü 2. Onda x beraber 25 bölü 4. Kök y beraber 2'ye bölsen 1 bölü 2. Y de beraber 1 bölü 4. Bize ne diyor? X plus y. Toplayanda 25 bölü 4 ile 4'te 1 toplayanda 4'te 26 ediyor. O da 2'de 13. Yani 6'da bunda 5. 6'da bunda 5 olacak doğru cevap. Növbəti 28. Deyir ki belə bir polinom verin. P4 soruşur. Yani bak burada 4 olmalıdır. Yani 5 çıxılsın x beraber 4 olmalıdır. Onda x beraber 1 olacaq da. X'in yerine 1 koysaq mənfi 2 plus 7 minus 6. Mənfi 1. Doğru cevap mənfi 1'dir. Növbəti 29. sual. Deyir x beraber 2 kx kubu minus 54 çox əllisinin köküdür. Köküdür ne demek? Yani burada yerine koyan 0 olur da. K vurulsun 2'nin kubu çıx 54 beraber 0. Səhvdir burada neyse yine. Neyse boş verək. Burada ne alırıq? K beraber 54 bölünsün. Bu yəqin x kvadrat olmalıydı ama büyük kubda yazıb. 54 bölünsün ne? 8. İxtisar yaparsam ne alacağım? 27 bölü 4. Burada x'in yerine 27 bölü 4 yazacağım. 27 bölü 4.
x kubu minus 25 beraber x plus 1 vurulsun bx. Bize deyir bx'in çox hədli, bu ne, çox hədlisinin əmsallarının cəmi. Yəni burada x'in yerine 1 qoyaq da. X'in yerine 1 koysam burada ne? Sıfırlar alınmır da. X'in yerine 1 koysam alırım ne? 4'te 27 çıx 25 beraber x'in yerine 1 koydum. 2 vurulsun B1. Buradan B1'i tapmaq için ineceğim. Heç yaxşı rəqəm deyil. Çox ki, mənki burada kub deyil, kvart olmaydı. Meyib yox. Yəni bunu hesablayıb 2'ye bölməliyik də. O da mənfi neçəsi yer. Neyse hesablayıb yerini 2'ye bölərsiniz. Növbəti sual 30. sual. Çox ki, mənki burada kub yox, kvart olmaydı. Gəlin bunu kvart kimi baxım görüm. Gəlin bunu kvart kimi baxım. Ama yolu budur da, yenə deyirəm. X milyar nəsə səhv çıxıb, kvadrat deyək ki bu. Olacaq nə? 4. Yenə 54 axı bölünmür yenə. Neyse ki rəqəm səhv neyse düşüb burada. Neyse bir qoş. Qaydası odur amma. Davam edək 30. sualda. X müsbətdir. X, Y bərabər 20'dir. Onda beləcək ki, Y bərabər 20 bölü X'dir. X müsbət olduğuna görə Y də müsbətdir. Bizə deyir 5X plus Y. X də 20 bölü X'dir. Y də 20 bölü X'dir. Deyir bunun en küçük qiymətini tapın. X də müsbət olduğuna görə, ikisi də müsbət olduğuna görə koşu bərabərliyi tətbiq edirik. Bir aşağıda bir yukarıda olanda bir məxrəcdə bir qrup kimi olanda koşu bərabərliyi daha yaxşıdır. Burada ikisi də qısa gelir. Qalır nə? 2 vurulsun kök altında 100. O da 20 ilə də. En küçük qiymət 20'dir. En küçük qiymət 20. Vəssalam.